Salam, hər vaxtınız xeyir olsun. Günas TV-yə baxırsınız. Studiyada Aynur Zahiddir. Əvvəlcə mayın 23-ü Hicri Şəmsi təqvimi ilə xordad ayının ikisində olan əsas xəbər başlıqlarına qısaca nəzər salaq. İranda daha iki məhkum edam edildi. İranın rəsmi qəzetləri hicab haqqında qanun layihəsini tənqid etdi. Avropa İttifaqı İrana sanksiyalar tətbiq edəcək. Ukraynaya yeni səfir təyin edildi. Braziliyada fövqəladə vəziyyət elan olundu. İndi isə daha ətraflı Güney Azərbaycanın Əhər şəhərindən olan milli mədəni fəal Salih Molla Abbasi ötən gün saxlanılaraq prokurorluğa aparılıb. Məlumata görə ona qarşı Əhər şəhəri prokurorluğunun 3-cü bölməsində yalan məlumatlar yaymaq ittihamı irəli sürülüb. Bir neçə saat dindirildikdən sonra Salih Molla Abbasi 120 milyon tümən girov qarşılığında müvəqqəti olaraq sərbəst buraxılıb. Xatırladaq ki, milli fəal Salih Molla Abbasi 2022-ci il oktyabrın 9-unda təhlükəsizlik məmurları tərəfindən həbs edilib. Milli fəal noyabrın 9-unda 1 milyard 200 milyon tümən girov qarşılığında müvəqqəti olaraq məhkəməyə qədər Təbriz zindanından sərbəst buraxılıb. İranın Kirmanşah şəhərinin həbsxanasında daha iki məhkum edam edilib, bu barədə İran İnsan Haqları Təşkilatı məlumat yayıb. 28 yaşlı Səid Nəcəfi və 45 yaşlı Burzu Çeqazərdinin adam öldürməkdə günahlandırıldığı bildirilir. Qeyd edək ki, 2023-cü il 4 ay yarım ərzində İran həbsxanalarında 300-dən çox məhbus edam edilib. Onu da qeyd edək ki, İran edamların sayına görə dünya üzrə birinci yeri tutur. Bugün İran parlamentinin növbəti iclasında təşkilati məsələyə baxılıb, belə ki, hazır ki, spiker Məhəmməd Baqir Qayıbov 210 səslə 4-cü dəfə parlament başçısı seçilib. Bununla yanaşı, Əbdülrıza Misri 1-ci müavini, Müctəba Zülnuri isə 2-ci müavini seçiliblər. İranın rəsmi qəzetləri hicabla bağlı qanun layihəsini qınayan məqalə dərc edib. Belə ki, müdiri Əlirza Zakani olan Həmşəhri qəzetində müəllif Əbüzər Müntəzir Qayım İsmət və Hicab adlandırılan yeni layihəni sərt tənqid edib. Qanunlar və qanunvericilik geniş miqyaslı və nigarançılıq doğuran qədər dəyişikliyə məruz qalıb. Bu isə ölkənin məhkəmə sisteminin imicinə ciddi zərbədir deyə müəllif yazıb. Qeyd edək ki, Əbüzər Müntəzir Qayım mədəniyyət və strateji araşdırmalar eksperti kimi tanınır. Layihə hicabsızlığı icazəli bir davranışa çevrilib. Hətta hicab qaydalarını pozan şəxslərə qarşı nəzarətçilərin fiziki müdaxiləsi barədə əl qolunu bağlayıb. Layihəyə əsasən hər hansı şəxs ən pis geyimlə şəri hicabı pozaraq ümumi məkanlarda açıq-saçıq tərzdə gəzərsə, lakin tam lüt kimi görsənməyəcəyə dək onun davranışına icazə verilir deyə Əbüzər Müntəzir Qayım əlavə edib. Bundan öncəki İHAN qəzeti də həmin layihəni tənqid atəşinə tutmuşdu. Qeyd edək ki, İranda hicab qaydaları ilə bağlı yeni qanun layihəsi hazırlanıb. Bu barədə Ədliyyə Naziri Əmir Hüseyn Rəhimi may ayının 21-də açıqlama verib. Hicab barədə yeni layihə ötən həftə dövlət tərəfindən qərar alınıb və məclisə çıxarılacaq deyə o bildirib. Buraxılışımız davam edir. Avropa İttifaqının xarici siyasət məsələləri üzrə Ali nümayəndəsi Josep Borrell qurumun Ukrayna müharibəsi ilə bağlı İrana qarşı yeni sanksiyalar tətbiq edəcəyini bildirib. İran xüsusilə də istehsal etdiyi Şahid 136 adlı hərbi dronları Rusiyaya ixrac edərək Ukraynaya hücumda Moskvaya köməkliyə edir deyə Josep Borrell açıqlayıb. Borrell bu sözləri Avropa İttifaqına üzv ölkələrin xarici işlər nazirlərinin toplantısının başlanmasından öncə jurnalistlərə deyib. Bu məsələ hələ bugünkü toplantının gündəmidir deyə o əlavə edib. İran Zaqros dağlarında bir zirvəyə yaxın yeni dağaltı nüvə təsisatı tikir. Bu iddia ilə Associated Press informasiya agentliyi çıxış edib. Təsisat çox dərinlikdə yerləşir. Bu yüzdən onun dağıdılması Amerikanın ən müasir dizayn edilmiş silahları vasitəsilə belə mümkün deyil deyə yazıla bildirilir. Qeyd edək ki, məlumatlar ekspertlərin analizinə və agentliyin əldə etdiyi pek görüntülərinə istinadən açıqlanıb. BBC-nin Yer Kürəsi televiziya kanalının görüntüsü və videolarına əsasən demək mümkündür ki, İran Nətənz nüvə təsisatına yaxın dağın altında tunel qazır deyə hesabatda bildirilir. Qeyd edək ki, Tehran ilə Qərb ölkələri arasında əvvəlki danışıqların nəticəsiz qaldığı bir vaxtda Nətənz nüvə təsisatı dəfələrlə məhv etmə əməliyyatlarına məruz qalan təsisatdır. Bu yeni layihə Tehranın güneyində təxminən 225 kilometr məsafədə icra olunur.
Günas TV-yə baxırsınız. Azərbaycan Prezidenti İlham Əliyev mayın 23-də ATƏT Parlament Assambleyasının sədri xanım Margareta Sederfelti qəbul edib. Bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Birləşmiş Millətlər Təşkilatının Təhsil, Elm və Mədəniyyət Təşkilatı Qərbi Azərbaycan icmasının müraciətinə rəsmi cavab verib, bu barədə icmadan bildirilib. Eyni zamanda Elmira Axundova Azərbaycanın demokratiya və iqtisadi inkişaf uğrunda təşkilat QAM yanında daimi nümayəndəsi vəzifələrindən geri çağırılıb. Prezidentin digər sərəncamı ilə Seymur Qurbanoğlu Mərdəliyev isə Azərbaycanın Birləşmiş Millətlər Təşkilatının Cenevra şəhərindəki bölməsi və digər beynəlxalq təşkilatlar yanında daimi nümayəndəsinin müavini vəzifəsindən geri çağırılıb. Dövlət başçısı Seymur Qurbanoğlu Mərdəliyev Azərbaycan Respublikasının Ukraynada fövqəladə və səlahiyyətli səfiri təyin edib. Sultan Ağamioğlu Hacıyev Azərbaycan Respublikası Kenya Respublikasında fövqəladə və səlahiyyətli səfiri təyin edilib. Dövlət başçısının başqa bir sərəncamı ilə isə Azərbaycanın Kenya Respublikasında fövqəladə və səlahiyyətli səfiri Sultan Ağamioğlu Hacıyev iqamətgahı Nairobi şəhərində olmaqla, eyni zamanda Azərbaycan Respublikasının BMT-nin Nairobi şəhərindəki bölməsində daimi nümayəndəsi təyin edilib. Azərbaycan Milli Elmlər Akademiyasının Abbasqulu Ağa Bakıxanov adına Tarix İnstitutunun Şimali Azərbaycanın 19-20-ci əsrin əvvəlləri tarixi şöbəsinin aparıcı elmi işçisi, tarix üzrə fəlsəfə doktoru dosent Gülcamal Sadıxovanın Şuşa şəhərinin tarixi adlı kitabı nəşr olunub. Belə ki, Qərbi Azərbaycan icması 27 mart 2023-cü il tarixində UNESCO-ya müraciət edərək indiki Ermənistan ərazisində Azərbaycan mədəni irsinin kütləvi dağıdılması faktlarına diqqəti çəkmiş və bu sahədə vəziyyətin qiymətləndirilməsi üçün Ermənistana fakt araşdırıcı missiyanın göndərilməsini xahiş etmişdi. İcma bu mövzuya beynəlxalq diqqəti cəlb etmək və UNESCO-nun bu məsələ ilə məşğul olmağa başlamasını təmin etmək üçün müvafiq xarici dövlətlər, beynəlxalq və regional təşkilatlar ilə davamlı təmaslar aparıb. Bu kontekstdə UNESCO icmanın müraciətinə nəhayət rəsmi cavab verib. Təşkilatın rəhbər şəxsinin imzaladığı məktubda indiki Ermənistan ərazisində Azərbaycan mədəni irsinin vəziyyəti barədə icmanın qaldırdığı məsələnin UNESCO-nun mandatına birbaşa aid olduğu vurğulanıb və bu sahədə müvafiq mexanizmlərdən istifadə etməklə məsələ ilə yaxından məşğul olduğu bildirilib. UNESCO-nun icmaya göndərdiyi bu məktub indiki Azərbaycan ərazisində Azərbaycan mədəni irsi məsələsinin beynəlxalq gündəliyə gətirilməsi, bu sahədə praktik addımların atılması və beynəlxalq aləmdə icmanın mötəbər tərəf müqabil kimi tanınması, o cümlədən UNESCO ilə icma arasında predmetli dialoq yolunda mühüm inkişafdır. İcma indiki Ermənistanda Azərbaycan mədəni irsinin dağıdılmasının dayandırılması və dağıdılmış olanların bərpası üçün beynəlxalq hüquq normaları və mexanizmləri çərçivəsində UNESCO ilə dialoq və qarşılıqlı fəaliyyətini davam etdirəcək. Dünya gündəminə nəzər salaq, Rusiya ordusu Belqradda azı 3 nöqtədə partizanlarla döyüşüb, Böyük Britaniya kəşfiyyatı bu iddia ilə çıxış edib. Rusiya öz sərhəd rayonlarında aviasiya vasitələrinin itirilməsi, dəmir yollarının partlayıcılarla hücumlar və indi partizan hücumu olmaqla çox sayılı ciddi təhdidlərlə üzləşir. Böyük Britaniya Müdafiə Nazirliyinin kəşfiyyat xidmətinin məlumatında belə qeyd olunub. Bildirilib ki, Rusiya Belqradda baş verən insidentlərdən özünün müharibənin qurbanı olmasına dair rəsmi mövqelərini dəstəkləmək üçün istifadə edəcək. Məlumatda qeyd edilib ki, 19-22 may tarixlərində Rusiya Təhlükəsizlik Qüvvələri Rusiyanın Belqrad vilayəti azı 3 nöqtə partizanlarla döyüşüb. Partizanların kimliyi təsdiqlənməmiş qalır. Lakin Rusiyanın rejim əleyhinə qüvvələri məsuliyyəti öz üzərlərinə götürüblər, deyə məlumatda qeyd olunub. Vurğulanıb ki, ən ciddi insident Grayvoran şəhəri yaxınlığında baş verib. O da qeyd olunub ki, bir sıra kəndləri təxliyə edən Rusiya əraziyə əlavə təhlükəsizlik qüvvələri cəlb edib. Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin rəisi Kiril Budanov ölkəsinin hərbi planlarından danışıb, o yaxın günlərdə hücum əməliyyatının başlanacağını istisna etməyib. Ukrayna Silahlı Qüvvələri əks hücum əməliyyatına başlamaq üçün lazım olan silah sürsata malikdir. Əməliyyat yaxın vaxtlarda başlanacaq. Bunu Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin rəisi Kiril Budanov bildirib. Lazımi silahımız var, yalnız onu deyə bilərəm ki, əks hücum yaxın vaxtlarda başlayacaq, deyə Budanov vurğulayıb. O qeyd edib ki, Ukrayna Silahlı Qüvvələri əməliyyatların uğurla davam etdirilməsi üçün hələ də möhkəm silah və sürsat təchizatına ehtiyac duyur. Mayın 22-sində İsrailin baş naziri Benyamin Netanyahu ilə Səudi Ərəbistanının vəliəhdi Məhəmməd İbn Salman arasında telefon danışığı olub. Bu barədə İsrailin Yerusalim Post qəzeti məlumat yayıb.
Telefon danışığı zamanı iki ölkə arasında münasibətlərin adiləşdirilməsi və iki tərəfli əlaqələrin genişləndirilməsi məsələləri müzakirə edilib. Məlumata görə Netanyahu və Məhəmməd İbn Salmanın görüşü barədə hələlik razılıq əldə olunmayıb. Davam edirik. Braziliyada yenidən quş qripi yayılıb. Çöl quşlarında bu virus müşahidə olunandan sonra ölkədə 6 aylıq fövqəladə vəziyyət elan olunub. Espiritu Santu ştatında 7, Rio de Janeiro'da 1 yoluxma qeyd alınıb. Qeyd edək ki, Braziliya dünyada toyuq ətini ixrac edən birinci ölkədir. Hesablamalara əsasən bu ölkə hazırki ildə azı 10 milyard dollar gəlir əldə edəcək. Dövlət rəsmiləri bildiriblər ki, müşahidə olunan yoluxma halları Braziliyanın əsasən cənubunda yerləşən toyuq əti istehsal edən bölgələrdən uzaqdır. Xatırladaq ki, 2021-ci ildə quş qripinin yayılması ilə xeyli sayda toyuq tələf olmuşdu. Beynəlxalq Səhiyyə Təşkilatından bildirilib ki, mutasiya etmiş H5N1 virusu insana keçib keçməyəcəyini müəyyən etmək üçün araşdırma aparılmalıdır. Ötən illərdə yayılan hesabatda bu virusun insana keçdiyi bildirilib. Lakin bu yoluxma virusla xəstələnmiş quşlarla birbaşa təmas nəticəsində olmuşdu. Quş qripi köçəri çöl quşlarından keçir. Bu yüzden virusun hər hansı ölkəyə keçməsinin qarşısını almaq çox çətindir. Fransanın Xarici İşlər Naziri Katerin Kalonuna Suriya Prezidenti Bəşər Əsədin mühakimə olunmasını dəstəkləyəcəyini deyib, bununla bağlı Katerin Kalonuna bugün açıqlama verib. Kalona Suriyadakı vətəndaş müharibəsində minlərlə insan öldürən və kimyəvi silahlardan istifadə edən Bəşər Əsədin mühakiməsini zəruri hesab edib. Jurnalistin Əsədin mühakimə olunmasını istəyirsizmi sualına nazir müsbət cavab verib. Cinayətlə mübarizə və cəzalandırmada toxunulmazlığa qarşı çıxmaq Fransa diplomatiyasının dəyərlərindən biridir deyə Kalona vurğulayıb. Xatırladaq ki, Suriyanın prezidenti Bəşər Əsəd təxminən 10 ildən artıq siyasi təcriddən sonra bir neçə gün öncə keçirilmiş Ərəb ölkələri başçılarının toplantısında iştirak edib. Lakin Fransa bildirib ki, Bəşər Əsədə qarşı siyasətini dəyişmək niyyətində deyil. Bəşər Əsədin kim olduğunu unutmamalıyıq. O, 10 ildən çox öz xalqına düşmən olub, deyə Katerin Kalonuna vurğulayıb. Sonda əsas xəbər başlıqlarına bir daha nəzər salaq. İranda daha iki məhkum edam edildi. İranın rəsmi qəzetləri hicab haqqında qanun layihəsini tənqid etdi. Avropa İttifaqı İrana sanksiyalar tətbiq edəcək. Ukraynaya yeni səfir təyin edildi. Braziliyada fövqəladə vəziyyət elan olundu. Belə hörmətli tamaşaçılar, bu saata və bugünə çatdıracağımız əsas xəbərlər bunlar idi. Bizi izləməyi unutmayın. Günas TV ilə qalın.